maşallah. Saxla. Saxla. Meşədir, sən xeyr ola bizə. Olmaya yenə evlənmək üçün qız axtarırsan. Səsi gəlir, özü yoxdur. Buradayam, buradayam Meşədir. Ağa sənəm? Burada da tapdın məni. Deyirəm ki, xoş, xoş, bizə gəlmişsən, xeyr ola. Bəlkəm yenə evlənmək üçün qız axtarırsan. Valla, evlənmək üçün qız axtarıram, amma deyəsən səhv gəlmişəm. Deyən görüm, nə yazılıb burada? Əzun, yox, məzun. Hə, burada deməli məzun günüdür. Bəli, bəli, məzun günüdür. Yavaş, dağıtdın, töktün, gəl bura, gəl bura. Salam əleyküm. Deyirsən, keçən sənin təcrübən sənə dərs olmadı ya, Meştibat, belə baxıram. Nə təcrübəsi, başa düşmədim. Biz, o, yadından çıxıb, Nə qədər qoca olsam, da dəyərəm min cavana, ada çörəyi yemərəm mən yavana, qurban edərəm mən canana, canımı, pulumu, malımı mən, belə mən, do-do-do-dum. Axırda muska yerində özüm eləyir. Ay Meşədi, ay can. Qoy 11-lərimizi yola salaq. Elə yola salaq yox, elə qarşılayırıq. Deməli belə. Yaxşı, qoy qarşılayaq. Ay xanım, ay gözəl xanım. Belə mən bütün bu məzunları təbrik eləyirəm. Burada bir qaqaş var, gəl görüm. Elə hər şeyə o cavab verir. Sizi təbrik eləyirəm. Gün o gün olsun ki, bu məktəbi bitirəndən sonra artıq bitirmisiniz, səsiniz, sorağınız universitetlərdən gəlsin. Amin deməyən dillər qurusun. Amin deməyən dillər lal olsun. Amin deməyən evdə qalsın. Belə amin deyərsiniz. İndi o bir son birlər də çağırın. 11-ci G sinifi. 11-ci G. Mən də oturum burada. Salam mələkim. Xüsusi qonaqlarsınız da, VIP-lərsiniz. Yaxşı. Ya Allah. Sizə hədiyəm də olacaq. Axırda. Gəlsin görək. 11 G. 11 Q. Çək məni, qardaş. Buy. Çək et nəsən. Hadi qabaqda qay var, yavaş. Maske biçəmirəm, pabela mabela bilmirəm, maske biçəmirəm, zim qapıya gəlməsə, ay maşallah, zim qapıya gəlməsə, yaxşı biz qızlarım. Qardaş, Hövsana neçə apararsan? Hövsana neçə apararsan? Bağışlayın onu. Pabeda, mabeda bilmirəm, maske biçəmirəm. Pabeda, mabeda bilmirəm, maske biçəmirəm. Zim qapı... Bəs bunların qızları haradadır? Qapıya... Çox zəifdir alqışlar. Heç gözləməzdir. Bəh. Bunu deyəsən imkanlı sınıfdə, ancaq maşınla gəlir. Pabeda, mabeda bilmirəm, maske biçəmirəm. Pabeda, mabeda bilmirəm, maske biçəmirəm. Zim qapıya gəlməsə, heç evdən mən gedmirəm. Zim qapıya gəlməsə, heç evdən mən gedmirəm. Gəlsin alqışlar görək. Hə, maşın deyəsən çıxa bilmir, xarab olur. Buy. Hədə tapmışam. Dədəmin başı haqqı tapmışam.
Gel görək. Sürdək. Ay, ay, ay gəlin, gəl bura, bu kimdir belə? Gəlinin tapçıqalarına bax elə. Ağa. Yaxşı, 11 gə, bu nədir? Yaxşı, bir sinif rəhbərisi hardadır? Bu sinif rəhbəridir? Olar mən baxım. Ada baxmırsınız bu sinif rəhbərdir. Hanım əlim, tapın, dala. Bay, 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 baxa, baxa, kimdir bu böyle? Subay ölərəm ondan yaxşıdır. Zarafat edin. Yaxşı, bak bu qədər, bu qədər. Sizin neçə ildir sinif rəhbəri büyüdüyüb çatdırıb? Bəhani sinif rəhbəri? Geldi başdan oynatıblar ki sinif rəhbəri yoxdur. Qaçıb, qaçıb. İmtina eləyib. Axtarın, axtarın, mən də axtarıram. Konşalarınızı qoyun, lazım olmadı. Ay Dilara, biz belvi kim bağlayıb səni? Bağlayanım yoxdur. Boy, belə də şey ola bilər. Bağlayanım yoxdur, deyəsən elə ağlayanın da olmayacaq. On bir qəm. Ağaç, çıx qolumdan, adıma söz çıxar. Bayan mənimə gəlmədi. Uşaqlar, bəs tapın, nə kifayət müəllimə? Ay kifayət müəllimə, daha kifayətdir, gəl çıx görək tay. Haradadır o? Ay maşallah. Alqışlar, daha coşqulu, daha gürültülü, daha təntənəli. Ay maşallah. Bəh, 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 bəh. Ya Allah. On bir de yerinize tutun. Niye ben bir şey yapamıyorum? Özmüş al kimi seviyorum.